Əziz tamaşaçılar, internetin sürəti və keyfiyyəti illərdir elə bizə də ünvanlanan şikayətlərin əsas mövzusuna çevrilir. Xüsusən pandemiya dövründə distant təhsil və evdən işləmək məsələsi gündəmə gələndən sürətli internetə tələbat qat-qada artıb, təbii ki, şikayətlənənlər də çoxalıb. Bəs sakinlərin illərdir davam edən şikayətlərinə qarşı qurumlar nə iş görür? Biz niyə indiki dövrdə sürətli və keyfiyyətli internet ala bilmirik? Şəfəq Samet mövzunu araşdırır. Bəlli olub ki, avadanlıqların böyük hissəsi köhnəlib. Bu yüzden xətlərdə tez-tez qırılmalar baş verir. Buna qarşı isə JPON texnologiyası tətbiq edilməklə yeni infrastruktur qurulur. Bəs bu işlər nə vaxt yekunlaşacaq? Nə vaxt evimizdə normal və sürətli internet xidmətini görə biləcəyik? İzləyək. Uşaqlar, biriniz internetdən çıxın da, oyundayam, donur. Mən də video yükləyirəm axı. Bu video həmişə var da, qardaşım, oyundan atır görmürsən, bax. Məllim. Məllim, səsiniz gəlmir. Ayda. Uşaqlar, çıxın da internetdən, dərs deyəm axı. Dəşibdəyəm da səncə, mən oynamam sənə nəzər. Da imtihanından vacibdir bu. Artıq elə bir zamanda yaşayırıq ki, internetsiz heç bir işimiz getmir. Amma bu internetdən eyni vaxtda bir neçə nəfər istifadə edəndə müəyyən fasilələr yaranır, işimiz ləngiyir. Bəs ümumiyyətlə, internetin sürəti bizi qani edirmi? 2 nəfər qoşulanda məndən qardaşım, razıyam. Prosta çox olanda 4-5 nəfər, ücə razı deyiləm. Razı deyiləm, məncə artırılsa sürəti, yəni bu məsələ ilə bağlı bəzi tədbirlər görülsə daha yaxşı olar. Aylıq mən ödürəm 20 manat. Aslında normaldır, amma daha yaxşısını gözləyərdim. Normal, amma arada bir tutulmalar olur, yəni çox yox. Nə razıyam, nə razı deyiləm, orta. İnternetin sürəti pandemiyanın səbəbkar olduğu distant təhsil zamanı yenidən gündəmə gəldi. Ucqar kəndlərdə, rayonlarda yaxud elə Bakıda da tələbələrin bu təhsildən yararlanması nisbətən çətinləşdi. 10 manatlıq olanda yəni heç cür alınmırdı təhsil. Sırf təhsili uşağın dərsdən qalmamağı üçün, bu tutulmalar olmamağı üçün, setlərdə zəifliyi olmamağı üçün internetimiz artırdı. Birinci başla bilmirdik, həmişə çıxırdı. Heç nə yaza bilmirdik. Hərdən bir internet gedirdi. İnternetin zəiflənməsi bizim evdəki internetdən asılıydı. Orta məktəblərlə müqayisədə bir sıra ali məktəb tələbələri nisbətən normal sürətli internetdən istifadə edə biliblər. Bəzi hallarda bu sürət universitet tərəfindən idarə olunub. Məsələn, Dövlət Neft və Sənaye Universiteti internetin sürətinin artırılması üçün provayderlərlə müəyyən danışıqlar aparıb. İnternet sürəti zəif olan yaxud qoşulma imkanı olmayan tələbələrə də müəyyən şərait yaradılır. İnternetin sürəti bizim universitetdə 350 megabit idi və bu imkan verirdi ki, onlayn rejimdə bütün dərslərimizi lazım səviyyədə həyata keçirir. Bizdə sosial həssas ailə üzvünə aid olan tələbələr bizə rəsmi müraciət olunduğu halda universitetin hesabına hər bir tələbə internet paketlə təmin edilir. İnternetin sürəti və keyfiyyəti məsələsi təkcə distant təhsildə yox, digər sahələrdə də özünü biruzə verir. Məsələn, müasir dövrün tələblərinə əsasən bir çox iş və fərdi biznes sahələri birbaşa internet vasitəsi ilə idarə edilir. Müxtəlif müəssisələr üçün web saytlar, mobil proqramlar hazırlayan komandaya sahib Nail Seyidovun fikrincə, internet bütün xidmətlərin icrasında onlar üçün ən birinci vasitədir. Buna görə də sürət və keyfiyyətin yaxşı olması vacibdir. Komanda yoldaşlarımız arasındakı kommunikasiya bu zaman sürətli olmalıdır, təmin olunmalıdır. Həm də ki, bundan başqa biz xidməti sürətli şəkildə göstərməliyik. Bizdə bütün web saytların yükləşməsi prosesi və yaxud da həmçinin mobil tətbiqləri. Yəni burada istənilən bir xidməti biz internetlə sürətli kommunikasiya ilə, sürətli internetlə biz bunları təmin edirik. Nail Seyidov deyir ki, hazırda iş yerindəki internet onu və komandanı qane etsə də, evdə istifadə etdiyi internetin səviyyəsi qane edici deyil. Proqramçı Elməddin Xudaverdiyev də evindəki internetdən və buna görə də işi çox olsa belə onu evində davam etdirmir. İnternet zəif olduğu müddətə yəni, işlərimiz axsır. Evdə ümumiyyətlə internet istifadə edə bilmədim üçün mən evə də ümumiyyətlə getmirəm. Günümü məsələn iş yerində ofisə keçirirəm. Şəbəkə daha düzgün qurulub deyə paylama 5 GHz sürəti ilə olur deyə bütün cihazlardan gecikməsiz istifadə edə bilirik. İnternetlə əlaqə əsasən müəyyən peyk kanalları və ya kabellər vasitəsilə həyata keçirilir. Müxtəlif şirkətlər bu xidməti istifadə Xidmətçilərə fərqli yollarla fərqli qiymətə təqdim edirlər. Hazırda mərkəz ərazilərdə internet əl çatan olsa da, ətraf kənd və qəsəbələrdə yaxud rayonlarda durum nisbətən fərqlidir. Biraz kənara keçdikdə artıq kənd evləridir, yəni və onlara yəni ki internet çatdırmaq biraz baha başa gəlir. Kiməsə internet versinlər, gigabit internet çəksinlər, hansı ki o kabelini məsələn də 1000 dollara başa gəlsin, çünki xaricdən kabellər alına bilər və s.
və o sonda ona aidi 20 manatı versinlər. Dünya təcrübəsinə nəzər salsaq görərik ki, Hong Kong və Taylandda sabit internetin sürəti 200 megabit saniyəni keçir. Birləşmiş Ərəb Əmirliyi, Norveç, Cənubi Koreya, Çin və Qətər əhalisinə 100 megabit saniyədən yüksək sürətli internet təqdim edir. Speedtest Global İndeksin 2021-ci il hesabatında Azərbaycandakı sabit internetin yükləmə sürətinin 21,20 megabit saniyədən 23,4 megabit saniyəyə qalxdığı bildirilir. Ölkəmiz sabit internetin sürətinə görə isə 176 ölkə arasından 117-ci yerdədir. Görünür, bizdə internetin sürətini artırmağa ciddi ehtiyac var. Bəs necə? Nə edilməlidir ki, belə hesabatlarda ölkəmiz bir neçə sıra da irəliləsin? Birinci ümumiyyətlə kabelləşmə düzgün olmalıdır. Hal-hazırda Bakıda və digər yerlərdə çəkilən kabel köhnəlmiş üsulla çəkilir. Nəqliyyat qurulduqda eyni vaxtda da yenki kabelləşmə də düzgün aparılmalıdır ki, onun üçün ayrıca bir yer çəkilir. Yəni kabel onun içərisindən çox rahatca kabel çəkilir. Fibr optik kabellər, xətlər çəkilməlidir. Avropada olduğu kimi evlərə qədər davam etdirilməlidir. Yalnız məsəl üçün binaya qədər çəkilir fibr optik kabel. Oradan o tərəfə biz LAN şnurlarla ötürülür. Bu da istər-istəməz sürət aşağı salır. Həm ötürücülərin, həmçinin də o şnurların tamamilə fibr optik olması əsas şərtlərdən biridir. 4 ilə yaxındır ki, veb proqramlaşdırma ilə məşğul olan Sərxan Rəhimli həm də birbaşa Avropa ölkələri üçün müxtəlif dijital işlər yerinə yetirir. Bütün bunları davamlı və axsamadan yerinə yetirməsi üçün fiber optik internet ona böyük kömək edir. Həm ev şəraiti, həm də ki iş şəraitində tövsiyə edirəm ki, fiber optik internetin istifadə olunsun. Çünki bu daha sürətli şəkildə görüşlərdə, həmçində ki dərs tədris zamanı bizim daha çox işimizə yarayır. Daha sürətli şəkildə internetdə axtarış etmək, həmçində ki görüşlər etmək üçün daha çox mənə bu kömək edir. İnternetin beynəlxalq standartlara gəlib çata bilməsi üçün əsas rol oynayan fiber optik şəbəkəsidir. Hazırda ölkənin fiber optik kabellərlə təmin olunması Aztelekom və Baktelekom tərəfindən həyata keçirilir. Qurumun rəsmisinin sözlərinə görə, internetin keyfiyyətinin artırılması üçün mis xətlərin fiber optik xətlərlə əvəz olunmasına başlanılıb ki, buna da GPON texnologiyası deyirlər. Tərcümədə gigabit tutumlu passiv optik şəbəkə adlanan bu texnologiya yükləmə sürətinə görə fərqlənir. Müraciətçinin mənzilinə birbaşa olaraq GPON texnologiyası əsasında bir fiber optik xətt üzərindən bir neçə rabitə xidmətinin göstərilməsi təmin edilir. Seçilən tarif əsasında bu optik xətlər üzərindən 100 megabitə qədər sürəti tam ötürmək mümkündür. Hazırda Bakı şəhəri üzrə 150 mindən yuxarı mənzilə optik xidmətlərin ötürülməsi təmin edilir. Hələ də Bakının bir çox rayonu cüponlaşmayıb. Regionlarda cüponlaşma bəzi rayonlarda başlasa da bu nə vaxtda tamamlanacaq hal-hazırda söyləmək mümkün deyil. Cüpon imkan verir ki, olduqca qəşəng, gözəl və sabit internet də verilsin və eyni zamanda həmin xətlər telefon danışıqları üçün də istifadə olunur. Görünür, internetin sürətinin artırılması üçün tədbirlər davam etdirilməlidir. Ümid edirik ki, ölkəmizin adı beynəlxalq internet göstəriciləri siyahısında heç olmaya 2 rəqəmli pillədə olar. Əgər istifadə dəçi çoxdursa və fiber optik kabellərdə çəkilirsə, internetin sürəti niyə qənaətbəxş olmasın ki? Şəfəq Samet, Vahabi Manzadə, xüsusi olaraq diqqət efir üçün.